bura gələn prokurorluq işçiləri, şəhər salmanın işçiləri sadəcə gəlib baxıb imza attırıb çıxıb gedirlər. Burada heç bir dəyişiklik olmuyor. Bir ildən artıq sərəncam çıxdığına baxmayaraq. Kanalımıza Ağdam rayon sakini Ramil Haqiverdiyev müraciət edərək deyir ki, onun evi qəzalı və təhlükəli vəziyyətdədir və yaşamaq üçün isə yararsızdır. Şikayətçi deyir ki, aidiyyatı qurumlardan gəlib evə baxış keçirilsə də, onun evinə bərpa yazdıqlarını deyir. Vətəndaş isə istismar müddətini ötmüş evə bərpa yazılması ilə razılaşmır və evə yenidən baxış keçirilib düzgün rəy verilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mənim Haqverdiyev Ramil, Mailoğlu, Ağdam rayonu Kündüstan kəndində yaşayıram. Gördüyünüz bu evdə yaşayıram. Mən lazımı orqanlardan yenə xahiş edirəm. Gördüyünüz kimi bu ev tam yararsız vəziyyətdədir. Mən haqqımın harada tapdalandığını bilmək istəyirəm. Bura gələn prokurorluq işçiləri, şəhər salmanın işçiləri, hamısı buradan eyni sözləri deyib bu qapıdan çıxırlar. Sadəcə gəlib baxıb, imza attırıb çıxıb gedirlər. Burada heç bir dəyişiklik olmuyor. Bir ildən artıqdır. Sərəncam çıxdığına baxmayaraq, hələ də mən öz övladlarımla bu qəzalı vəziyyətdə olan evdə yaşayıram. Mən lazımlı olan adiyyatı qurumlardan xahiş edirəm ki, bu adi baxış keçirilməsin bura. Bura 7 baxış keçirilsin ki, gördüyünüz kimi bu evə əl vurmaq mümkün deyil. İstismar müddətin başa vurmuş evi bərpa yazılır. Eyni qarulu mənim haqqım. Prezidentin verdiyi sərəncam burada çobutçasına pozulur. Xahiş edirəm. Mən öz xalqıma səslənirəm burada. Xahiş edirəm, mənə öz lazım olan köməkliyinizi əsirgəməyin. Ölkə başçımızın çıxartdığı sərəncamlara əsasən burada sərəncamlar göstərilir. O diqqət qayğıdan tamamilə kənar qalmışıq. Demək olar ki, bura gələn Cənab Əli Əsadov tərəfindən ayrılmış komissiyaların təkrarən 3-4 dəfə bura gəldikdə heç bir nəticə çıxarda bilmirlər.